Əziz valideynlər, dəyərli valideynlər, əgər övladınızda serebral iflicklə bağlı bir problemlər varsa, nevroloji problemləri varsa və yaxud autizm əlamətlərini artıq övladınızda hiss edirsiniz. Məsələn, digər uşaqlar danışırlar sizin övladınızın 2 yaşı var, 3 yaşı var, o hələ də bir kəlmə olsa belə söz işlətmir. Əgər övladınızın sizinlə göz təması yoxdursa, bu heç cür alınmır. Çox sakit uşaqdır həddindən artıq və yaxud da çox agresiv, çox şıltaq uşaqdır. Bəli, artıq problemlər var. Bu problemləri aradan qaldırmaq üçün bizə yaxşı mütəxəssis lazımdır. Çoxları söylüyor ki, autizm sağalmır. Xeyr, bu yanlış fikirdir. Autizm sağalır. Sadəcə autizmi düzgün mütəxəssis sağalda bilir. O mütəxəssis isə bugün İsraildən Azərbaycana gəlib mənim əzizlərim. Telefon nömrəsini diqqətinizə çatdırıram. Uşaq İnkişaf Mərkəzinin 055 627 37 70 birbaşa İsraildə olan Ber David Mərkəzinin təsisçiləri David Eichel və Yosifa Eichel Azərbaycandadır. Bu fürsəti qaçırtmayın, çünki valideynlərimiz bilirsiniz ki, İsrailə gedib bir uşağın sağalması üçün bir neçə ay İsraildə yaşamaq çox böyük məsrəflərə başa gəlir. Amma bugün sevindiricidir ki, onlar Azərbaycandadırlar. Ona görə mən tövsiyə edirəm ki, övladlarınızda bu kimi problemlər varsa, vaxt itirmədən Uşaq İnkişaf Mərkəzinə müraciət edin.